Əziz balacalar və valideynlər, gəlin görək Parpar bizi hara dəvət edir. Burada hər məşğələ bir macəradır. Rəqəmləri, hərfləri, ətraf aləmi öyrənəndə həm əylənəcək, həm də dünyanı yenidən kəşf edəcəksən. Şahmat, rəsm, musiqi, sənin sevdiyin bütün dərnəklər burada var. Bəlkə də sən Oscar mükafatına layiq bir aktyorsan. Bunu bilməyin ən asan yolu isə səhnəyə çıxmaqdır dostum. Dadlı və sağlam qida, şirin yuxu və idman sayəsində sən hər gün daha da güclənəcəksən. Beləcə, əziz balaca dostum, Parpar bizi öz maraqlı dünyası ilə tanış etdi. əgər bəyəndinsə, sən də Kaspi Kids-ə qoşul. Əziz valideynlər, övladınızın ilk təhsil addımları Kaspi Kids-lə başlasın. 2-6 yaş arası uşaqlar üçün Azərbaycan, rus və ingilis bölmələrinə qeydiyyat başladı. Ətraflı məlumat üçün kaspikids.az az saytına daxil ola və ya ulduz 78 78 nömrəsinə zəng edə bilərsiniz. Kaspi Kids. Öyrən, əylən, parla.